Belə bir vəziyyət olubmu ki, mən geriyə baxdıqda, yəni təcrübənizdən bəhs edirəm, işi dayandırmaq daha doğru qərar olardı, amma davam etdirildiniz. Yəni bir vəziyyətlə, situasiya ilə. Ən çətin seçimimiz bu həyatda mən həmişə özüm üçün elə demişəm ki, özün özünlə səmimiyyətdir. Yəni başqası ilə səmimi ola bilərsən, amma bəzən özümüzü axtara qalmışıq. Mən o qərara gəldim ki, səmimiyyət hamısından gözəldir. O qədər olub ki, yəni mən bu sənayedə düzdür, çox qat-qat təcrübəli insanlar var, amma ərk elib deyirəm ki, məsəl üçün 20 ildən çoxdur məşğulam da müxtəlif işlərlə, həddindən artıq özünüz bildiyiniz kimi özünüz təqdim edəndə dedim, facility management deyilən bir sənaye, bilənlər biləcək, çox geniş spektrli bir sənayedir və bir-birinə çox vaxt əlaqəsi olmayan fəaliyyətlər, hansı ki, sən məcbur əlaqələndirilməlisən, əlbəttə ki, peer pressure, yəni ki, işlədiyin insanların sənə təsiri, əməliyyatın təsiri, deadline, yəni qrafiklərin təsiri olub. Amma ən pis odur ki, haçan nəsə alınmadı, özünə dərs çıxartmağın şərtdir. Yəni, belə bir ifadə var, səhv eləmirəmsə, qədim Yunanistandan gəlir, indi yadırlamışam, yadımdadır, amma ifadə nə deyir? Ən böyük axmaqlıq eyni şeyi 2 dəfə eləyəsən və gözləyəsən ki, nəticə fərqli olsun. Ona görə, bəli, biz elədiyimiz səhvlər, hansını ki, biz qəbul eləməliyik və hətta qəbul eləməkdən başqa çox dərin oturub düşünməliyik ki, neyniyək ki, biz bu səhvləri